Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xoş gördük hər birinizi Logosun efirində. Bu həftə Psixoloji Xidmət və Tədqiqatlar İctimai Birliyinin yeni ofisinin açılışı oldu. Və o cümlədən Psixoloji Xidmət və Tədqiqatlar Birliyinin nəzdində yaradılan Gənclər Şöbəsinin təqdimatı və Böyük Addımlarla Təhsilli Gələcəyə layihəsinin iştirakçıları ilə görüş baş tutub. İlk əvvəl qonaqlar Psixoloji Xidmət və Tədqiqatlar İctimai Birliyinin yeni ofisinin açılış lentini kəsərək, ofisin binası və yeni yaradılan kitabxana ilə tanış olublar. Tədbiri açıq elan edən Psixoloji Xidmət və Tədqiqatlar İctimai Birliyinin icraçı direktoru Leyla Kərimova tədbirin proqramı haqqında geniş məlumat verib. Açılış nitqi söyləyən Psixoloji Xidmət və Tədqiqatlar İctimai Birliyinin sədri Təranə Məmmədova qonaqları salamlayıb və tədbirə qatıldıqları üçün öz təşəkkürünü bildirib. Çıxışlardan sonra tədbir bədii hissə ilə davam edib. Gənclər tərəfindən hazırlanan Azərbaycan kompozisiyası tədbir iştirakçılarına xoş ovqat yaradıb. Keçirilən tədbirdə Psixoloji Xidmət və Tədqiqatlar İctimai Birliyinin sədri Təranə Məmmədova, Azərbaycan Respublikasının Prezidenti yanında Bilik Fonduna İnformasiya Təminatı Sektorunun müdiri Xatirə Hüseynova, Azərbaycan Qadın Sahibkarlığının İnkişafı Assosiasiyasının sədri Səkinə Babayeva, ölkəmizdə təhsil alan əcnəbi tələbələr, media nümayəndələri və digər qonaqlar iştirak ediblər. Bir çox tədbirlər keçirmişik və 2016-cı ildən Psixoloji Xidmət və Tədqiqatlar İctimai Birliyi qeydiyyatdan keçdi. Bizim ilk amalımız o olmuşdu ki, biz insanlara psixoloji tərəfdən təlimlər verək, biz onlara maarifləndirmə işi aparaq və bizim xeyirxah gözəl gənclərimiz var idi, gözəl ürəkləri sahibi olan uşaqlarımız var idi. Onlar bizə müraciət elədilər ki, biz istəyirik belə bir layihə keçirməyə. Ödənişsiz şəkildə abituriyentləri biz Psixoloji Xidmət və Tədqiqatlar İctimai Birliyi olaraq layihə çərçivəsində burada dərslər keçirəcəyik və bu bizim Azərbaycanımıza gələcək böyük bir töhfə olacaq. Çünki artıq indidən bizim uşaqlarımız öyrənirlər ki, necə xeyirxah olmaq lazımdır, bir-birinə əl tutmaq lazımdır və birlikdə olmaq lazımdır. Axundova, Psixoloji Xidmət və Tədqiqatlar İctimai Birliyinin marketing və planlaşdırma şöbəsinin rəhbəri. Bugün bizim böyük bir layihəmizin açılışıdır. Böyük addımlarla təhsilli gələcəyə adlı layihəmiz olacaq. Yəni biz onun açılışını eləyirik. Tələbələrdən ibarət olan bir layihədir. Bu belə deyək də sırf az təminatlı ailələr üçün nəzərdə tutulan bir layihədir. Çünki bəzən olur onlar uşaqlarını universitet hazırlıqlarına yönləndirə bilmirlər. Biz sizlərə səslənirik. Əgər belə bir imkan yoxdursa, bizlər varıq və sizi burada gözləyirik. Yaxınlaşa bilərsiniz. Bizim tələbələrimiz, müəllimlərimiz sizlərin evladlarınıza kömək etməyə hazırıq. Leyla Kərimova, Psixoloji Xidmət və Tədqiqatlar İctimai Birliyinin icraçı direktoru. Bugün Psixoloji Xidmət və Tədqiqatlar İctimai Birliyinin yeni ofisinin, o cümlədən həmin birliyin nəzdində yaradılan Gənclər Şöbəsinin təqdimat mərasimidir. Həmçinin bizim könlü gənclər tərəfindən bugün açılış mərasimi edilən Böyük Addımlarla Təhsilli Gələcəyə sosial layihəsinə start veririk. Gənclər Şöbəsini yaratmaqda əsas məqsədimiz bir çox universitetlərdən bizə təkliflər gəlir, daha həmin universitetlərdə təhsil alan tələbə gənclər tərəfindən.
Onlar müxtəlif belə deyək də departamentlərdə, müxtəlif sahələrdə öz bilik və bacarıqlarını sınamaq istəyirdilər. Məhz bütün bu təklifləri biz nəzərə alıb Gənclər şöbəsini yaratdıq və Gənclər şöbəsinin nəzdində bir sıra departamentlər, şöbələr və klublar fəaliyyət göstərir. Hansı ki, misal olaraq buna təhsil, eyni zamanda turizm, ekologiya, biznes, layihələr departamentinin, səhiyyə və digər departamentlər və klubların adlarını çəkmək, misal göstərmək olar. Bütün bu klubların hər birində cəmləşən gənclər öz asudə vaxtlarının düzgün və daha maarifləndirici təşkil edilməsi məqsədilə bugün eyni zamanda kitabxanamız da açılır, hansı ki orada da gənclər üçün kifayət qədər yüksək şərait yaradılıb və ümid edirəm ki, yaradılan bütün bu imkanlar gənclərin daha da maarifləndirməsinə böyük bir təkan vermiş olacaq və gənclər daha yaxşı maariflənəcəklər. Öz belə deyək də gələcək həyat burada topladıkları təcrübə gələcək həyatları üçün böyük bir dönüş yaradacaqdır. Gördüyünüz kimi bugün mərkəzimizdə bayram əhval-ruhiyyəsidir. Önəmli bir layihələrə imza atmışıq. Ən önəmlisi isə odur ki, bugün Psixoloji Xidmət və Tədqiqatlar İctimai Birliyinin nəzdində gənclər şöbəsi açılmışdır. Hamımızın ümidi böyükdür, yəni hamımızın gələcəyi gənclərdir və gənclər də sağ olsunlar, çox gözəl bir layihə ilə gəliblər açılışa. Bu layihənin əsas məqsədi imkansız ailələrdən olan uşaqların ali məktəbə təmənnasız hazırlığıdır və hər bir bizə müraciət eləyən abituriyent seçdiyi peşə profili üzrə biliklər alacaq, hazırlıq kursları keçəcək və biz Psixoloji Xidmət və Tədqiqatlar İctimai Birliyi olduğumuza görə abituriyentlərin psixoloji hazırlığına da çox böyük önəm veririk. Yəni, abituriyent çox gözəl bilik ala bilər. Ancaq əgər psixoloji cəhətdən hazır deyilsə, o həmin o qəbul imtihanları zamanı təbii ki, öz biliklərini təsdiq edə bilməyəcək, göstərə bilməyəcək. Bunun üçün də psixoloji hazırlıq çox önəmlidir. Bugün biz çox önəmli və dövlətimiz üçün çox vacib bir tədbirə toplaşmışıq. Çünki bugün Psixoloji Xidmət və Tədqiqatlar İctimai Birliyinin ofisinin yeni mərkəzinin açılışıdır və bu mərkəz Azərbaycanda gənclərin elmi psixoloji inkişafında çox mühüm rol oynayacaq və eyni zamanda ölkəmiz üçün, ölkəmizin gələcəyi naminə yeni sağlam gənclərin yetişməsində mühüm xidmətlərini göstərəcəkdir. Tədbirin mərkəzin açılışında biz müxtəlif insanlar çıxış elədilər, fikirlərini bölüşdülər və mən bir daha qeyd etmək istəyirəm ki, bugün Azərbaycanda əsası ulu öndər tərəfindən qoyulan gənclər siyasəti, eyni zamanda ulu öndər tərəfindən əsası qoyulan Azərbaycan təhsil siyasəti, təhsil strategiyası bugün cənab prezident tərəfindən uğurla davam etdirilir və bugün eyni zamanda biz bu siyasətdən yararlanaraq müxtəlif mərkəzlərin, elmi araşdırma mərkəzlərinin, müxtəlif institutların, beyin mərkəzlərinin açıldığının şahidi oluruq. Və bugün Psixoloji Xidmət və Tədqiqatlar İctimai Birliyinin də dövlətimizin bu imkanlarından yararlanaraq həyata keçirdiyi müxtəlif layihələr, bu tipli müxtəlif layihələr təbii ki, bir mənalı şəkildə Azərbaycan gəncliyinin sağlam inkişafını təmin edir, Azərbaycan gəncliyinin gələcəyə daha ümidlə baxmasını təmin edir və bu mənada mən hesab edirəm ki, bu çox uğurlu bir addımdır, uğurlu bir layihədir və öz adımdan Psixoloji Xidmət və Tədqiqatlar İctimai Birliyinin rəhbərliyini və onların uğurlu komandasını təbrik edirəm, gələcək fəaliyyətlərində uğurlar arzulayıram. Mən Orxan Həsənoğlu, Azərbaycan-Kıbrıs Dostluq Cəmiyyətinin və Qlobal Karyera İnstitutunun direktoruyam. Bugün ölkəmizdə açılan bu gənclər üçün mərkəzin, ölkəmizdə aparılan Cənab Prezident İlham Əliyevin gənclərə olan qayğısının və eyni zamanda neft kapitalının insan kapitalına çevrilməsinin bariz nümunələrindən birinin şahidi olduq. Mən əvvəlcə bu mərkəzə uğurlar arzulayıram və eyni zamanda ümid edirəm ki, digər qurumlarımız da, sahibkarlarımız da eyni zamanda gənclərin inkişafı üçün bu kimi layihələrə dəstək verəcəklər. Ölkəmizdə psixologiya sahəsində və xüsusilə
gənclərin psixoloji elmi biliklərin artırılmasında mühüm fəaliyyətlər göstərilir. Bu fəaliyyətdə bu çalışmalara dəstək olacağını ümid edirəm. Azərbaycan Respublikasında psixoloji inkişaf xüsusi daim diqqət mərkəzində olmuşdur. Ölkəmizin bu sahədə ənənəvi bir təcrübəsi vardır. Bugün də gənclərin inkişafında bu kimi mərkəzin açılmağı ümid edirəm ki, gələcək fəaliyyətlərinə müsbət təsir göstərəcəkdir. Xüsusilə ölkəmizdə gənclər və sosial siyasətdə qayğı göstərilməyi ölkəmizin talehində və dövlətimizin gələcəyinə müsbət nəticələr göstərəcəyindən öz əminliyimi bildirmək istəyirəm. Mən arzu edirəm ki, burada fəaliyyət göstərəcək gənclər Azərbaycanın gələcəyində mühüm rol oynasınlar. Bəli, biz bu gündə bir-birindən aktual olan mövzularla sizlərin görüşünə gəlmişik və sizlərdən gələn istəkləri nəzərə alaraq bir daha ana və uşaqla bağlı, daha doğrusu ana südünün faydaları və uşaqların qidalanması ilə bağlı mövzu barədə danışacağıq sizlə. Aygül Məlikova, kadr hazırlığı şöbəsinin rəhbəri, Azərbaycan Dövlət Pedagoji Universiteti Psixologiya Fakültəsinin məzunudur. Təhsilini başa vurduqdan sonra ixtisası üzrə müxtəlif vəzifələrdə psixoloq, baş psixoloq, direktor olaraq çalışmışdır. Türkiyə, Rusiya, Kipr, İsraildə keçirilmiş müxtəlif kurslara qatılmışdır. Bir sıra beynəlxalq layihələrin və təlimlərin iştirakçısı kimi sertifikatlarla tərtib edilmişdir. Ümumrusiya Psixoterapevtlər Liqasının həqiqi üzvüdür. Hazırda Logos Psixoloji və Nitq İnkişaf Mərkəzində kadr hazırlığı şöbəsinin rəhbəri vəzifəsini icra edir. Öncə qonaqlarımı təqdim etmək istəyirəm. Mənim bugünkü qonağım Beynəlxalq Ailə Akademiyasının üzvü, Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin baş psixoloqu, əzizimiz, dəyərlimiz Elmira Mirzəyeva. Xoş gəlmişsiniz Elmira xanım, necəsiniz? Elmira Mirzəyeva, psixologiya üzrə fəlsəfə doktoru, Logos Psixoloji və Nitq İnkişafı Mərkəzinin baş psixoloqu, Xəzər Universiteti Təhsil Fakültəsinin baş müəllimi. 1975-ci ildə Mirzə Fətəli Axundovanın Azərbaycan Pedagoji Dillər İnstitutunu, 1994-cü ildə Azərbaycan Pedagoji Kadrların İxtisas Artırması və Yenidən Hazırlanması İnstitutunda Psixologiya Fakültəsini bitirib. Dünya Pozitiv Psixoterapiya Assosiasiyasının, Beynəlxalq Ailə Akademiyasının, Rusiya Təhsil Psixologları Federasiyasının, Rusiya Perinatal Psixologiya və Tibb Assosiasiyasının, Beynəlxalq Psixologiya və İdarəetmə İnstitutunun, Beynəlxalq Fundamental Təhsil Universitetinin üzvü, Sankt-Peterburg Klinik Psixologiya və Psixoterapiya İnstitutunun Elmi Şurasının üzvü. Dünyanın bir çox ölkələrində 30-dan çox beynəlxalq ixtisas artırma, kurs və təlimlərinin iştirakçısı olub. Sertifikatlarla tərtib edilib, UNICEF-in 20-dən artıq layihəsində məsləhətçi, supervisor və koordinator kimi fəaliyyət göstərib. 2011-ci ildə Azərbaycan Dövlət Ailə, Qadın və Uşaq Komitəsi tərəfindən Lider Qadın fəxri diplomu ilə tərtib olunub. 2015-ci ildən Logos Psixoloji və Nitq İnkişafı Mərkəzinin baş psixoloqu, 2016-cı ildə Psixoloji Xidmət və Tədqiqatlar İctimai Birliyində Beynəlxalq Əlaqələr və Layihələr Şöbəsinin rəhbəri kimi fəaliyyət göstərir. Və sözün əsr mənasında işinin peşəkarı, German Hospital'ın pediatrı Aygül Şahbazova. Xoş gəlmiş Aygül xanım, necəsiniz? Aygül Şahbazova, pediatr. 2014-cü ildə Azərbaycan Tibb Universitetinin pediatriya bölümünü bitirmişdir. 2014-2018-ci illərdə Azərbaycan Tibb Universitetinin tədris terapevtik klinikasında rezidentura keçmişdir. 2018-ci ildən German Hospital'da fəaliyyətə başlamışdır. Azərbaycan və Türkiyədə bir çox kurs və seminarlarda iştirak etmişdir. Katıldığı konferanslarda uşaqlarda ürəyin kiçik inkişaf anomaliyaları, məktəbyaşlı uşaqlarda skalioz, pneumoniyalı uşaqlarda anemiya, uşaqlarda kəskin gastroenteritlərin etiologiyası, uşaqlarda silik yolları infeksiyasının etiologiyası, Trichet-Collins sindromu kimi mövzulərlə çıxış etmişdir. Hal-hazırda German Hospital'da pediatr vəzifəsində çalışır.
German Hospital 2015-ci ilin avqust ayında yaradılmış cərrahi profilli tibb müəssisidir. Hospitalı geniş profilli ginekologiya və doğum, neonatologiya və pediatriya, ümumi cərrahiya, ortopediya, travmatologiya, oftalmologiya, gastroenterologiya və hepatologiya, proktologiya, urologiya, kardiologiya, terapiya, dermatologiya, nevrologiya, endokrinologiya, dermatologiya və kosmetologiya, laboratoriya şöbələri fəaliyyət göstərir. İsmail bəy Qutqaşınlı 50. Əlaqə telefonları 055 455 78 81 055 455 78 82 055 455 78 83 012 538 66 60 012 538 66 61 012 538 66 62 Sağlamlığınızı Alman dəqiqliyinə etibar edin. Biz mövzumuzu təqdim etdik. Ana südünün faydaları və yeni doğulmuş uşağın qidalanması barəsində danışacağıq bugün. Amma gəlin ilk öncə bu mövzuya başlamazdan əvvəl müzakirəmizə belə bir sualla başlamaq istəyirəm. Mən ana südünün faydaları deyəndə nə nəzərdə tutulur? Yəni, nəyə görə ana övladına süd verməlidir? Ayxan, burada həm fiziyoloji, həm də psixoloji əsaslar var nəyə görə. Yəni, yer üzündə yeni dünyaya gəlmiş uşaq üçün ana südündən vacib, önəmli, qiymətli ikinci bir qida ola bilməz. Növbəti tərəf isə ana və evlad tandemi. Yəni ki, bilirsiniz, 9 ay evlad ana bətnində ananın ürək döyüntülərini eşidir və Allah eləməmiş, uşaq süni qidalanmaya düşəndə körpə artıq həmin o ana ünsiyyətindən demək olar ki, məhrum olur. Yəni ki, ana ünsiyyəti deyəndə bu sadəcə olaraq uşağa qulluq demək deyil. Ana ünsiyyəti dedikdə biz nəyi nəzərdə tuturuq? Yəni, göz kontaktı, cismani kontakt, ondan sonra haradasa ana əllərinin hərarəti, yəni bunlar hamısı və ananın təbii ki, ürək döyüntüləri, bunların hamısı o yeni doğulmuş körpə üçün çox vacibdir. Elə ana südü qədər də yəni o ünsiyyət həddindən artıq çox önəmlidir. Yəqin ki, onun o faydaları haqda həkimimiz daha gözəl deyəcək. Bəli, çünki belə deyək də,
German Hospital əsasən klinika olaraq nə ilə fərqlənir? Bilirik ki, German Hospitalda əsas inkişaf etmiş sahələrdən biri də pediatriya sahəsidir və bu 4 ildir fəaliyyət göstərməyinə baxmayaraq bu sahədə sözünü demiş bir sahədir ki, Aygül xanımın peşəkarlığını mən öz oğlumda gördüm. Çünki oğlumda bir qədər narahatçılıq var idi. Aygül xanıma müraciət elədi. Çox sağ olsun, çox da yaxşı müalicə İnşallah etdiniz. İnşallah bizə xəstələnməyin. İnşallah, çox sağ olun. Siz nə deyə bilərsiniz bu haqda, Aygül xanım? Deməli, ilk 2 yaş uşaqlarda inkişafın ən sürətli sürətli dövrüdür. Bu dövrdə böyümə, inkişaf sürətli gedir və düzgün qidalanma bu dövrdə daha əsasdır. Çünki gələcək həyat üçün biz 10 dəfə xəstəliklərdən azad olma şansına sahibik bu dövrdə. Təbii ki, qidalanma dedikdə əsas ana südü nəzərdə tuturuq. Ümumdünya Səhiyyə Təşkilatının da verdiyi məlumatlara görə ilk 6 ay müddətində ana südü uşağın bütün ehtiyacını qarşılayır yeni doğulmuşun. 6-8 ay müddətində ehtiyacımızın 70%-ini, 8-12 ay müddətində 50%-ini, 1-2 yaşa qədər isə 40%-ini qarşılayır və 6 ayından başlayaraq əlavə qidalara biz keçid edirik ki, yaşına qədərsə ana südünün verilməsini öneririk. Nə ilə əhəmiyyətlidir? İlk süd, kolostrum dediyimiz süd, el arasında ağız südü deyirlər. İlk 5 gün müddətində hasil olan süddür. Hansı ki, bütün immun sisteminin əsasını formalaşdırır. Ana südü uşaq üçün ilk peyvənddir. Bizim klinikada peyvəndlərin vurulmasına xüsusi önəm təşkil edir. İlk peyvəndimiz ana südüdür. Bizim həm ginekoloqlarımız, həm neonatoloqlarımız, o cümlədən də biz pediatrların üzərinə böyük yük düşür. Çünki biz analarla geniş söhbətlər aparırıq bu mövzuda. Ana südünün verilməyi, o planlaşdırılmanı hamiləlik dövründən edirlər ginekoloqlarımız sağ olsun. Sonra da biz kontrollarında analara məsləhətlərimizi veririk. Yuxarı tənəffüs yolları infeksiyaları, həzm sistemi infeksiyalarından xəstəxana yatışlarını azaldır. Atopik dermatit, allergik xəstəliklərdən, o cümlədən bronxial asmanın özündən qoruyur. Uşaqlarda mədə bağırsaq sistemi infeksiyalarının, yəni qusma, ishal, qəbizlik kimi xəstəliklərin qarşısını alır. O cümlədən alimlər sübut ediblər ki, kognitiv funksiyaya, yəni uşağın IQ-sünə ana südünün rolu çox böyükdür. Təbii ki, əmzirmə müddətini artırmaq lazımdır. Yəni, uşaq nə qədər çox süd əmərsə, bir o qədər də IQ-su daha yüksək olur. Belə deyək də, ana südünün normadan az qəbul olunması bərabərliyində uşaqda, yəni təbii ki, hər uşağa aid edə bilmərik biz bunu, amma ki, uşaqların istər IQ səviyyəsində, istər immunitet sistemində, istərsə də çəki artımında ana südünün faydaları çoxdur. Amma bildiyimiz kimi ana südünü 18 ay qəbul etmək lazımdır. Yəni uşaqlar 1 yaş 6 aylıq səviyyəsinə qədər qəbul olunmalıdır. Əgər normadan az və yaxud da 2 yaşın və 2 yaşı üzərində daha çox ötərsə, bu zaman fəsadları olurmu? Bilirsiniz, Aygül xanım, belə yəni orqanizminə o qədər də mənfi təsir göstərmir. Ancaq ki, nitq aparatına, damağa, ondan sonra ağızdan su gəlmə, barmaq sorma və yaxud da digər başqa fəsadları olur. Ancaq belə ki, orqanizmə təsiri yoxdur. Bəli, orqanizmə mənfi təsir ana südü az qəbul edildikdə olur. Və burada da bilirsiniz, ana evladına süd verməyi, yəni uşaq dünyaya gələndən sonra yox, əvvəlcədən buna hazırlaşmalıdır. Və həmin o perinatal dövrdə, daha biz Logosda təlimlər zamanı anaları hazırlayırıq bu ana südünün uşağı qidalandırmaq. Yəni burada biz analarda ustanovka yaradırıq ki, bilirsiniz, bəzən deyirlər ki, olmadı südü, südü az oldu, çatmadı. Sadəcə olaraq ana əgər özünə ustanovka versə ki, mən öz evladımın sağlamlığını istəyirəm və hər bir
damlası ana südünün uşaq üçün məlhəmdir, onun sağlamlığının bünövrəsidir. İnandırım ki, süd olur. Yəni bunu bizə müşahidələrimiz göstərir ki, əvvəlcədən buna süd vəzinin özü də hazırlanmalıdır. Və ana psixoloji cəhətdən hazırlanmalıdır bu işə. Düzdür, bəzi məsələ ilk hamiləlik zamanı görürsən ki, xanımlara qeyri-adi gəlir. Burada da buna psixoloji adaptasiya lazımdır. Və həmin bu bizim o perinatal treninglərimizdə biz analara həmin bu ustanovkanı öyrədirik və inanın ki, olur. Yəni bilirsiniz ki, hər bir fizioloji problemin kökündə bir psixoloji problemdir. Təbii ki, və o psixoloji problem həll edildikdə fizioloji məsələ öz-özlüyündə həll olunur. Bizə pasientlər müraciət etdikləri zaman biz ilk öncə anamnez toplayırıq və valideynlərə ünvanladığımız suallar bunlar olur ki, təbii ki, hamiləliyin necə keçməsi, doğuşun necə keçməsi, neçəncə hamiləliyin, neçəncə doğuşun olması, uşaqların dişinin, əmgəyi tamamlama prosesinin neçə yaşda tamamlanması ilə bağlı suallar ünvanlayırıq və verdiyimiz suallardan biri də bu olur ki, ana südünü yeyibmi, qəbul edibmi? Çox zaman analar deyir ki, yox, uşaq götürmədi. Uşaq istəmədi. Yəni bu uşağın istəyindən mi asılı olan bir prosesdir, yoxsa həqiqətən uşağın çeynəməsində və yaxud da çənəsində bir problem var, onun üçün götürmür. Yəni bir kiçik bir nüansa toxunum. Süd əmələ gəlmə az öncə Elmira xanım danışdı. Endokrin və otokrin kontroldur. Yəni istəyə bağımlıdır. Bu çox az bir hissəsində ola bilər ki, anaların süd hasilatı az ola bilər. Gün ərzində bir ana 800 ml-ə qədər süd ifraz edə bilir. Uşaqlarla bağlı olan səbəblər isə risk faktorları nələr ola bilər? Dediyiniz kimi doğrudur. Bəzən ola bilər ağız orqanlarının patologiyaları ola bilər. Uşaqda çəki defisiti ola bilər və yaxud da yeni doğulma dövrünün xəstəlikləri ola bilər. Sepsis kimi, tənəffüs çatışmazlığı kimi. Amma digər sağlam hallarda uşaqların süd əmmədən imtina etməsi halı açığı biraz inandırıcı deyil. Bütün analar öz uşaqların südü ilə təmin etməlidirlər. Bu uşağın ən doğal, ən təbii haqqıdır və təbii ki, əvəz olunmaz qidadır. Mən düşünürəm ki, bəzən analarımız tənbəllik eləyir. Yəni, uşağı döşlə əmizdirmə böyük zəhmət tələb eləyir və bu zaman yenə deyirəm ki, uşağın buna çox böyük ehtiyacı var. Bilirsiniz, bəzən görürsən ki, ana uşağı qucağında saxlayır, güya döş verir, burdan da əli telefondadır. Yəni ki, bu ilahi bir məqamdır və bu məqamda ana və evlad tandemi yaranır. Yəni uşağın başı ananın qol, boğazı başı ananın qolunun üstündə olmalıdır və birbaşa mehriban, həlim, açıq baxır, həzin səs və üstə gəl sakit, mehriban bir sığallama olmalıdır. Bax, belə bir süd məlhəmdir. Yəni, ana uşağa süd verərkən tam diqqəti, nəzarəti bəli, uşağın üzərində bəli, olmalıdır. Uşaq boğula bilər. Uşağın nəfəsi kəsilə bilər. Yəni, bu prosesdə, əgər ana diqqətsiz olarsa, yəni, ağız döşlə məşğuldur. Burun da əgər bağlanarsa, bəli, uşaqda boğulmalar yarana bilər. Agil xanım, belə deyək də, uşağa süd vermənin xüsusilə də bir xüsusi metodu varmı? Və yaxud da biz bəzən olur hiss eləyirik ki, valideynlər bildirirlər ki, mən övladıma südü daha çox yəni tutma pozisiyası olaraq verdiyim zaman həkimə apardım. Həkim mənə dedi ki, südü yanlış vermisiniz, uşağın süd burnuna gedib və qulağında ağrılar yaranmağa başlayıb. Belə bir hallar da baş verir bildiyimə görə. Siz valideynlərə nə tövsiyələr edə bilərsiniz ki, uşağa süd verilən zaman hansı pozisiyada tutaraq süd verilməlidir? Pozisiya ümumiyyətlə belə bir yəni, ciddi... Yəni, dikmi tutulmalıdır, biraz daha düz mü tutulmalıdır? Daha dik vəziyyətdə tutsunlar. Əsas analara mən məsləhətim ondan ibarət olar ki, xüsusən gənc analara doğuşdan dərhal sonra uşaqların əmizdirsinlər. İlk bir saat müddətində əmizdirilməlidir uşaq. Əmzirmə araları sıx-sıx olmalıdır. Uşaq dediyimiz kimi nə qədər çox döş əmərsə, süd o qədər çox hasil olar. Analar bir kərə rahat olmalıdır, sakit, huzurlu yaşamalıdır.
kifayət qədər balanslaşdırılmış qidalanmalıdır. Gün ərzində kifayət qədər maye qəbul eləməlidir. Və bəzən analar mən doğum etdim, ətraf mühitdən təcrid oldum, sadəcə körpəmə baxım deyə prinsipi ilə yaşayırlar. Bu prinsip də yanlışdır. Yəni, körpəsi ilə izolə olunmuş şəkildə də yaşamamalıdır. Sosial mühit ilə əlaqəsini itirməməlidir. Yaxşı istirahat etməlidir və təbii ki, dəstək, ata dəstəyi, ailə üzvləri, digər ailə üzvlərinin dəstəyi önəmlidir uşağın inkişafı üçün. Aybik hanım, siz texnikalardan danışdınız. Əsas, yəni təcrübəli bir insan kimi mən nə deyə bilərəm? Əsas əmizdirdikdən sonra analar hökmən 2-5 dəqiqə uşağı dik saxlamalı və başlarını sol tərəfində saxlamalı və uşağın başını çiyninə qoymalıdırlar. Yəni bilirsiniz ki, yeni doğulmuş körpələr qazlardan çox, yəni qarında yaranan köplərdən çox əziyyət çəkilir. Həmin bu köplərin olmaması üçün əmizdirdikdən sonra uşağın gəyirməsi çox önəmli, çox vacibdir. Hazırda mənim yanımda işinin peşəkarı iki xanım əyləşib, həm də həyat təcrübəsi olaraq. İstər həyat təcrübəsi, istər iş baxımından bu sahədə öz sözünü demiş bir insan və mən belə düşünürəm ki, Elmira xanım bu Azərbaycan üçün etdiyi psixoloji dəstəklərə görə və psixologiya sahəsində sözünü dediyinə görə mən belə düşünürəm ki, siz tarixə düşməli bir insansınız. Çox sağ olun, Elmira xanım bizim Azadlıq filialımızda əyləşir və Azadlıq filialımızın əlaqə nömrəsi 050-580-46-48-dir. Bu, xüsusilə mövzumuz barəsində ünvanlamaq istədiyiniz hər hansı bir sual varsa, bu əlaqə nömrəsi ilə əlaqə saxlaya bilərsiniz, bu nömrələrlə əlaqə saxlaya bilərsiniz. Aygül xanım isə, valla, Aygül xanımı mən burada nə desəm az olar. Çünki German Hospital işinin peşəkarlarını öz yanında cəmləyib və sözün əsl mənasında peşəkar bir həkim heyətinə sahibdir. Aygül xanımın da işini artıq mən nə qədər tərifləsəm azdır, çünki dediyim kimi öz övladımda praktik tərəfini də və biliklərinin necə dərin olduğunu görmüş oldum. Eyni zamanda Aygül xanımın qəbuluna yazılmaq istəyənlər 012-538-66-62 051-255-62-72 nömrəsi ilə birbaşa əlaqə saxlaya bilərsiniz. İnanın mənə, əgər bu verilişə, bu proqrama gəliblərsə, heç şübhəsiz və heç narahat olmadan birbaşa olaraq əlaqə saxlaya bilərsiniz və faydasını görəcəyinizə tam əminəm. Aygül xanım, siz bayaq çox gözəl bir mövzuya toxundunuz ki, uşaqlara ana südündən əlavə inək südü verilməsi və yaxud da mağazadan alınıb süd verilməsi. Bu, hansı yaşından sonra olmalıdır ki, əgər ananın südü yoxdursa, azdırsa və yaxud da uşaq götürmək istəmirsə, inək südü verilməsi nə qədər faydalı olar? Yəni, bu, bir yaşa qədər uşağa inək südü verilməsi qəti sürətdə əks göstərişdir. Əgər ana südü yoxdursa, yəni ana uşağın südlə təmin edə bilmirsə, süni qida qarışıqlarından istifadə olunmalıdır. Çünki ana inək südünün həm həzm olunması, həm mikroelement tərkibi, protein tərkibi ana südündən qat-qat fərqlənir və uşaq orqanizmi üçün, körpə orqanizmi üçün o daha çətindir mənimsəmək. O cümlədən inək südü allergiyaları, ümumiyyətlə allergik xəstəliklərə fon kimi bu yaranır erkən dövrdə. Aydındır. Təşəkkür edirəm. Bəs və yaxud da bir də görürsüz deyəcəklər ki, keçi südü, inək südü, yəni keçi südü və inək südünün bir fərqi varmı? Yoxdur. Keçi südü daha hipoallergendir. Aha, yaxşı. Elmira xanım, bəs bəzən olur ki, valideynlər, xüsusilə də analar özləri övladlarına süd vermək istəmirlər. Yəni, belə deyək də, estetik görünüşün pozulacağından qorxurlar. Özlərini bu zaman müxtəlif qorxulara salırlar ki, birdən uşağı mən süddən ayıra bilmərəm.
öz rahatlıqlarını nəzərə alaraq mən gecə ayılıb uşağa süd verməyi istəmirəm. Yəni bu düşüncədə olan analarımız var. Əfsuslar olsun ki, mən deyərdim ki, bu bizim analarımızın hadisəyə şüurlu yox, emosional bir münasibət bəsləməlidir. Xarici görünüşüm və yaxud da digər bir səbəblər bu sadəcə olaraq bəhanədir. Əgər şüurlu münasibət bəsləsələr bizim analarımız bu işə, yəni belə deyək, süni qidalanma zamanı həmin o əmziklərin qaynadılması, ondan sonra həmin o uşaq qidalarının müəyyən mağazalardan alınması, bəzən də görürsən ki, heç tapılmır, bütün şəhəri başlayırlar gəzməyə. Yəni, ana südü birinci ananın özü üçün can rahatlığıdır. İkinci də mən sizə deyərdim ki, ananın sağlamlığı üçün çox önəmlidir. Yəni, belə deyək, ana yaxşı olar ki, uşaq gecə ağlayanda ona hazır orqanizm temperaturunda uşağa məlhəm olan ana südü versin, yoxsa dursun qışın soyuğunda, keçsin mətbəxə, ona yemək hazırlasın, gətirsin, versin. Ana üçün hansı rahatdır? İkinci bir tərəfdən də yenə, yəni bunu mən demirəm, bunu İndiki sadəcə analar olan bunun, Amerika universitetlərindən birində belə bir tədqiqat iş aparılıb, müşahidələr aparılıbdır. Və məlum olub ki, faizindən, yəni gəncliyində evladını təbii südlə qidalandıran ananın şəkərli xəstəliyə düçar olması 20% azalır. Yəni, bunu mən bugün siz gələndə gördünüz ki, otağımda araşdırırdım və sizinlə də bölüşdüm və yalnız şəkərdən getmir söhbət. Ürək-damar xəstəlikləri, insult, bunlar 9% da bunlardandır və digər xəstəliklərin də elə bilginən ki, bir növ qarşısını, bax bu döşlə əmizdirmə alır. Yəni, bunu analar bilsinlər. Elmira xanım mərkəzdə bizim demək olar ki, mənəvi anamızda. Nə lazım oldu? Birinci qaçırıq Elmira xanımın yanına ki, ay Elmira xanım, bəs bu problemimiz var, bunu necə həll eləyək? Yəni, belə deyək də, yalnız bir psixoloq olaraq deyil, eyni zamanda həqiqətən söz nəsil mənasında ana qayğısı ilə, ana diqqəti ilə yaxınlaşır bizə. Onun üçün də mərkəzə birinci gələn kimi gedib qapısını döyürük ki, Elmira xanım işdədir, yoxsa işdə deyil. Elmira xanım, növbəti sualım və Aygül xanım, eyni zamanda sizə də növbəti sualım belə olacaq ki, uşaqların qidalanması. Bugün valideynlərin çoxunun ən böyük və ən aktual problemlərindən biri də budur ki, uşaq qida qəbul etmək istəmir. Bunun üçün pediatra aparırlar, nevropatologa aparırlar, psixologa gətirirlər. Bu zaman valideynlər nə etməlidir? Yəni, uşağın əgər qidaya qarşı istəyi azdırsa, zəifdirsə, nə etməlidir? Yəni, uşaqda birinci qidalanma vərdişi formalaşdırılmalıdır. Bəzən valideynlərimizdə, məsələn, böyük uşaqlarda, tutaq ki, sizin övladınız yaşında olan uşaqlarda görürük, övladın ayrıca bəsləyirlər, özləri isə axşam yeməyin ayrı yeyirlər. Övlad bir kərə ana-ata ilə birlikdə yemək yiyər, yəni o yemək vərdişi süfrədə yaranar, ailə üzvləri birlikdə qəbul etməlidir yeməyi. Və yaxud, məsələn, uşaq yemək istəmir, məcbur edirlər, artıq yeməyə qarşı ikrah hissi oyanır uşaqlarda. Yəni, bütün bunları nəzərə almaq lazımdır. Aydındır, təşəkkür edirəm. Bundan da əlavə, burada da səbəblər ola bilər. Yəni, müəyyən səbəbdən uşaq nə üçün qidalanır? Ola bilər ki, bu, bunun, yenə deyirəm, fiziki bir narahatçılığı ola bilər və yaxud da bir psixoloji problemi ola bilər. Sadəcə olaraq, valideynlərin biraz həssas olması və mən çox istəyərdim ki, gələcəkdə ana olmaq istəyən bütün gənclərimiz bir analıq məktəbi keçələr. Yəni, bunu artıq, necə deyim, bilələr ki, səbəb nədir, nəticə nədir? Yemirsə, bu nəticədir. Ancaq bunun səbəbini haradasa axtarmaq lazımdır. Əslində, biz Logosda Analar Məktəbi deyə bir proyektdə başlanmışdıq və tez-tez analarla bağlı kurslar, təlimlər keçirik. Necə ana olmaq lazımdır, hamiləliyi necə keçirmək lazımdır. Çünki siz özünüz də pediatrsız bilirsiniz ki, hamiləliyin keçirilməsi və hamiləlikdə keçirilən hər bir stres uşağa da mənfi təsir göstərir və uşaq doğulandan sonra da
səbəbsiz yerə aqressiyalar yarana bilir, səbəbsiz yerə özündən asılı olmadan etdiyi müxtəlif davranış pozuntuları olur. Hansı ki, biz bilirik ki, uşaqların südü normadan az və yaxud da normadan artıq qəbul etdikləri zaman əmmə öz tələbatını ya ödəyə bilmir, ya da normadan artıq ödədiyi zaman uşaqlarda dırnaq yemə, barmaq əmmə və yaxud da məktəb yaş dönəmində uşaqlar pozanın, qələmin başını yeyə bilirlər, yerdən tapdıqları hər bir şey ağızlarına ata bilirlər. Bu tipli problemlərə qədər gətirib çıxardır. Amma eyni zamanda bizə də müraciətlər olanda ki, uşağım qidalanmaq istəmir, sözünüzə qüvvət, biz ilk öncə uşağın yeməyini yediyini necə yeyir? Nələr yeyir? Xüsusilə yediyi bir qidalar mı var? Hansı şəraitdə yeyir? Bunu da soruşuruq. Daha sonra uşağın enerji balanslaşması barəsində məlumat alırıq ki, bəlkə uşaq normadan artıq hərəkətlidir və onun içdiyi, yəni hiperaktiv deyilik biz bu uşaqlara, onların içdikləri bir stakan su belə onlarda bu hərəkətliliyin balansını artırır və onun üçün də iştahsızlıq da yarada bilir. Məsələn, bu tipli suallarımız da olur, amma əlavə bir sualımız, məsələn, hansı yaşa qədər uşaqlar nələri yeməməlidirlər? Yəni, yaxşı olar ki, uşaqlar bir yaşından sonra artıq böyük qidalarına keçid başlayır. Yəni, böyüklər kimi yeməyə başlayırlar. Bildiyimiz kimi dişlər artıq inkişaf edir. Sadəcə valideynlərə tək tövsiyəmiz var. Fast foodlardan, qazlı içəcəklərdən uzaq dursunlar. Yəni, evdə hazırlanan hər bir qida təbii ki, və yaxud meyvə tərəvəzlər mövsümə uyğun olaraq bunlar uşaqların qida rasionuna rahatlıqla daxil edilə bilər. Sadəcə fast foodlar, biraz o içkilərdən və yaxud çox bəzən uşaqlar şirinə meyil edirlər, cipslər falan onlardan uzaq durmaq lazımdır. Təbii ki, maksimum sürətdə uzaq durmağı öneririk valideynlərə. Hətta mən, siz psixologlar daha yaxşı bilirsiniz, bəzən valideynlərə deyirik, ayda bir dəfə psixoloji bayramımız olsun, uşağımızı o dövrdə ödülləndirə bilərsiniz. Amma bu vərdiş halını hər gün halın almasın, rutininizə dönməsin. Mən yanlış hatırlamıramsa, bir neçə ay bundan əvvəl uşaqlar barəsində belə bir məqalə oxumuşdum ki, əslində 2 yaşına qədər uşaqların metabolizmasına və mədə-bağırsaq sisteminə, həzm sisteminə mənfi təsir göstərir duzlu, istiotlu qidalar və uşaqların çörək yeməkləri onlarda metabolizmaya və həzm sisteminin sürətli şəkildə artmasına və yaxud da azalmasına mənfi təsir göstərir deyə oxumuşdum, amma bunun nə dərəcədə doğruluq payı olduğunu bilmirəm. Bunun nə dərəcədə doğruluq payı olduğunu işinin əsl peşəkarı iki mütəxəssisimizdən mən eşitmək istəyirəm ki, bir peşəkar kimi siz nə deyirsiniz? Tam doğru oxumusunuz siz. Təəssüf ki, indi müasir zamanədə şəkərli diabet xəstəliyi uşaqlar arasında çox geniş yayılıb. Kiçik yaşlı uşaqlar arterial hipertenziyadan əziyyət çəkirlər, piylənmədən əziyyət çəkirlər. Önümüzə şəhərdə hər 3 uşaqdan biri artıq çəkidən əziyyət çəkir. Bütün bunlar təbii ki, təsir eləyir. Yəni, uşaqlar sağlam, normal, balanslaşdırılmış qidalanmalıdır. Valideynlərin burada rolu Elmir xanım çox düzgün buyurdu. Hədsiz böyükdür. Yəni, mən bu qidanı yiyim, uşağım yeməsin, ona qadağa edim kimi bir şey ola bilməz. Heç olur mu ki, məsələn, valideynlər bizə müraciət elədikləri zaman siz ailə psixoloqu olduğunuz üçün, daha çox ailələrlə birlikdə çalışdığınız üçün və Beynəlxalq Ailə Akademiyasının da üzvüsünüz. Bununla bağlı olaraq, ola bilərmi ki, məsələn, valideynlər gəlirlər, sizə müraciət edirlər və əsas əsəbləşmələrinin səbəbini bildirirlər ki, uşaq yeməyi yemir və bu da məni əsəbləşdirir? Bilirsiniz, hər bir ana ilk öncə öz evladının həm pediatr olmalıdır, həm psixoloq olmalıdır. Yəni, həmin o əsəbləşməsinin səbəbini elə ananın özündə axtarmaq lazımdır. Yəni, mən bayaq da dedim, səbəb var, nəticə var. Uşaq yemirsə, bu artıq nəticədir.
Bunun səbəbini tapmaq lazımdır. Ola bilər ki, məsələ uşağın sevmədiyi qidadır. Ola bilər ki, uşağın səhhətində bir problem var. Onunla əlaqədar ola bilər. Yəni bunu ana bilməlidir. Dəyərli izləyicilərimiz, bildiyiniz kimi proqrama hər kəs çıxa bilər, hər kəs verilişi apara bilər və yaxud da, necə deyim, hər kəs bir işlə məşğul ola bilər, amma daima bizim marağımızda olan nədir? Əsl işinin peşəkarı olan biriləri ilə çalışmaq və öz sahəsində, öz işində sözünü demiş bir müəssisədə müraciət etməyi hər kəs daha çox istəyər. Mən bunun üçün Logos Psixoloji və Nitki İnkişaf Mərkəzinə və eyni zamanda German Klinikasına öz dərin təşəkkürlərimi bildirirəm. Baxmayaraq ki, hər iki mərkəz, hər iki klinika çox az bir müddətdə, çox qısa bir müddətdə fəaliyyət göstərirlər. Amma artıq müəyyən işlər var ki, buna öz sözünü demiş və həqiqətən etibar edə biləcəyimiz bir ünvandır. Çünki biz daima şüarımız nədir? Sağlamlığımızı peşəkarlara əmanət etmək. Bunun üçün Logos Psixoloji və Nitki İnkişaf Mərkəzinin rəhbəri Təranə Məmmədovaya, German Klinikasının rəhbəri İlqar Mustafayeva öz dərin təşəkkürlərimi bildirirəm və əlaqə nömrələrini bir daha təkrarlamaq istəyirəm. German Klinikası ilə əlaqə yaratmaq istəyirsinizsə və bir mənalı olaraq peşəkarlara öz sağlamlığınızı əmanət etmək istəyirsinizsə, təbii ki, ən başda da bu peşəkarların sırasında Aygül xanım gəlir. Çox sağ olun ki, vaxtınızdan ayırıb bura gəldiniz. Əlaqə nömrəsi 012-538-66-62, 051-255-62-72 nömrələri ilə əlaqə saxlaya bilərsiniz. Logos Psixoloji və Nitki İnkişaf Mərkəzi ilə və Logos Psixoloji və Nitki İnkişaf Mərkəzinin peşəkar komandası ilə birlikdə özünüz üçün, uşağınız üçün, yeniyetmələr üçün, çünki bildiyiniz kimi Logosda hər bir sahə üzrə fəaliyyətlər var, 050-580-46-48 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Aygül xanım, heç təcrübənizdə belə bir şeylə qarşılaşmışsınızmı ki, valideyn gəlsin və südü olmadığı halda müəyyən səbəblərdən mütləq şəkildə övladının süd vermək istədiyini bildirsin? Bəli, belə hallarla rastlaşırıq. Amma hər gün qarşımıza çıxır demək olar ki, bizim belə hallar. Amma daha çox biz südü olub da vermək istəməyənləri görürük, əfsuslar olsun. Ona görə bizim gündəlik söhbətlərimiz olur valideynlərlə, həm bizim klinikadan neonatologiya şöbəsində, həm biz pediatrlar olaraq mütəmadi bu söhbətləri eləyirik. Valideynlərə başa salırıq. Ana südü ən təmiz qidadır, mikrobsuzdur, ən dəyərlidir, ən rahat həzm olunandır. Unutmayın, əziz valideynlər, o cümlədən ən rahat əldə olunandır. Bunu vermək üçün sizin əlavə maddiyyata ehtiyacınız yoxdur. Və körpəbizə həyata bəxş eləmiş olursunuz, onun immun sistemini formalaşdırmış olursunuz. Belə valideynlərlə biz hər gün danışırıq və şükürlər olsun ki, onları razı sala bilirik. Yəni, həm ginekoloqların bu işdə əməyi böyükdür, həm biz pediatrların bu işin öhdəsindən bərabər gələ bilirik. Aydındır. Son olaraq, buradan bizim izləyəncilərimizə, tamaşaçılarımıza, ana olmaq hazırlaşanlara, gənc analarımıza, verəcəyiniz tövsiyələr nələr ola bilər? Mən analardan xahiş edərdim ki, hökmən artıq hamilə olduqlarını bildikdən sonra mən evladımı sağlam istəyirəm və bunun üçün mən evladımı təbii ana südü ilə qidalandıracam ustanovkasını özlərinə versinlər və söz verirəm ki, bu alınacaq olardı. Ümumdünya Səhiyyə Təşkilatının son verdiyi məlumatı bugün mən nəzər saldım. Alimlər deyirlər ki, əgər süd verən anaların sayı çox olsaydı, il ərzində 1,5 milyon uşaq ölümünün qarşısını ala bilərdik. Bu, kifayət qədər ciddi rəqəmdir. Analardan xahişimiz ondan ibarətdir ki, unutmasınlar.
təqlid olunanlar deyil, təqdir olunanlar mükəmməldir. Yəni, ən mükəmməl qida ana südüdür. Bunu övladlarından əsirgəməsinlər. Tamamilə doğrudur. Hər birinizə təşəkkür edirəm. Əziyyət çəkdiniz, gəldiniz, dəyərli vaxtınızdan ayırdınız bizlər üçün və mən inanıram ki, tamaşaçılarımız üçün də bugünkü proqramımız tam şəkildə onlar məlumatlandılar hər şey barəsində. Bugün bizimlə işinin əsl peşəkarları əyləşmişdi və mən inanıram ki, sizlərə ətraflı şəkildə məlumatlar verildi və hər biriniz artıq bilirsiniz ki, ana südünün faydaları nələrdir, uşaqlarda qidalanmanın faydaları nələrdir. Əgər biz övladımızı ana südündən məhrum etsək, o zaman biz övladımızı nəinki immunitet dəyərlərindən, zəka səviyyəsindən və eyni zamanda digər xəstəliklərdən qorumuş oluruq. Sağlamlığınızı peşəkarlara əmanət edin. Sağ olun, salamat qalın. Növbətə görüşlərə dək. Həkim işini canlı olaraq izləyə bilməmisinizsə, sizə maraqlı olan hansısa məlumatları qaçırmısınızsa, heç narahat olmayın. Xəzər Media YouTube kanalına abunə olun, həkim işini rahat-rahat izləyin.